Gənclər Fondunun gənclər və gənclər təşkilatları üçün elan etdiyi 11-ci qrant müsabiqəsinin növbəti təqdimat tədbiri Şəki şəhərində reallaşıb. Şəhər Mədəniyyət Mərkəzinin iclas salında keçirilən regional tədbirdə Gənclər Fondunun təmsilçiləri, Şəki Zaqatala bölgəsi rayonlarının gənclər və idman idarələrinin, gənclər təşkilatlarının nümayəndələri iştirak ediblər. Gənclər Fondunun fəaliyyət istiqamətləri və vəzifələri, gənclər təşkilatına təqdim etdiyi imkanlar və fondun 11-ci qrant müsabiqəsi haqqında ətraflı məlumat verilib. Bildirilib ki, fondun fəaliyyətinin əsas məqsədi gənclər siyasəti ilə bağlı elm, təhsil, mədəniyyət və digər sahələrə yönəlmiş ictimai və sosial əhəmiyyətli, o cümlədən beynəlxalq səviyyədə həyata keçirilən layihə və proqramları qrant şəklində məqsədli maliyyələşdirməkdən ibarətdir. Elə 11-ci qrant müsabiqəsinin məqsədi də gənc nəslin fiziki, intellektual və mənəvi inkişafının təmin edilməsinə, ictimai fəallığının artırılmasına, innovativ ideyaların, yaradıcı təşəbbüslərin reallaşdırılmasına yönəlmiş layihələri dəstəkləməkdir. Gənclər Fondu 18-29 yaşlı gəncləri və gənclər təşkilatlarını 11-ci qrant müsabiqəsində iştirak etmək üçün A, B və C kateqoriyaları üzrə layihə təkliflərini təqdim etməyə çağırır. Layihə təklifləri sentyabrın 23-ünədək Gənclər Fondunun rəsmi internet səhifəsi vasitəsilə qəbul olunur. Sonra iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Belə tədbirlərin ölkənin digər regionlarında da keçirilməsi nəzərdə tutulur. Gənclərimizin özlərində kifayətlər maraq olmuşdur ki, bu barədə maraqlanmış, onları maraqlandıran suallar vermiş və müraciət mexanizminin detalları barədə ətraflı məlumat istəmişdilər. Hesab edirik ki, görüşün nəticəsi olaraq kifayətlər çox sayılı bölgədən layihə təklifləri fond qəbul edəcəkdir və gənclərin ildən-ilə artan marağı nəticədə özlərinin də birbaşa inkişafına səbəb olur və cənab prezidentin onlar üçün yaratdığı imkanlardan bilavasitə özləri sosial layihə təqdim etməklə yararlanır və bunun nəticəsində də cəmiyyətimizə faydalı kadr kimi yetişirlər.